Bioloji oksidləşmə nəticəsində maddələr mübadiləsinin son məhsulları kimi yaranan karbon qazı, su, sidik jöfhəri və başqa birləşmələr qan vasitəsilə toxuma hüceyrələrindən çıxarılır və ifrazat üzlərinə gətirilir. Karbon qazının və suyun bir hissəsi buxar halında ağciyərlər vasitəsilə orqanizmdən xaric olunur. Dismilasiya prosesinin son məhsulları kimi yaranan suyun artığı, mineral maddələr Həzm olunmayan qalıqlar, orqanizmə zəhərli təsir göstərə bilən birləşmələr bağırsaq və əsas ifrazat orqanı olan böyrəklər vasitəsilə bədəndən xaric edilir. Böyrəklər bir cüt paxta şəkilli orqan olub, qarın boşluğunda bel nahiyəsi bərabərliyində onurğa sütununun hər iki tərəfində yerləşir. Böyrəklərin onurğa sütununa tərəf istiqamətlənmiş hissəsi basıqdır. Böyrək qapısı adlanan bu basıq hissədən sinir şaxəsi böyrəyə gələn arteriya və böyrəkdən çıxan vena qan damarları keçir. Hər bir böyrəkdən ayrılan sidik çıxarıcı axar da böyrəyin basıq hissəsindən başlanır. Sidik çıxarıcı sistemi böyrəklər, sidik axarları, sidik kisəsi və sidik kanalı aiddir. Böyrəklərin boylama kəsiyinə baxdıqda onların tünd xarici qabığı Və açıq daxili beyin qatlarından əmələ gəldiyini aid etmək mümkündür. Qabığ qatında çoxlu miqdarda eyni tipli struktura malik olan nefronlar yerləşmişdir. Daxili beyin qatında isə böyrək piramidləri yerləşir. Piramidin içərisindən kiçik yığıcı borucuqlar keçir. Bunlar piramidin ucundakı məməcikdə olan dəlikdən boşluğa, yəni böyrək eləyəninə açılır. Sidik axaqları başlanğıcını böyrək əyləyindən götürür. Divarı qalın əzəllərdən qurulmuş sidik axarları boruya bənzəyir və bunlar sidik kisəsinə açılır. Kisənin sidik kanalını keçən hissəsində iki dairəvi əzələ qalınlaşması vardır və bunlar daxili və xarici sfinktoru əmələ gətirir. Sidik kisəsinin əzələli divarı yığılarkən sfinktorlar açılır. Bununla da sidik kanalı vasitəsilə sidiyin orqanizmdən xariciyə verilməsi təmin olunur. Böyrəklərin funksional vahidi nefron adlanır. Hər böyrəkdə təxminən 1 milyon nefron vardır. Nefron böyrək kanalcıqlarından, Malpighi cisimciklərindən və kapsuldan qurulmuşdur. Bunlar Bowman kapsulu adlanır. Kapsulun içərisində kiçik arteriya damarlarının, arteriolların əmələ gətirdiyi kapilər yumağı yerləşir. Qədəyə bənzər kapsulların divarı iki qatdan qurulmuşdur. Kapsulun içərisindəki dar məsamədən nazik və uzun qıvrım borucuq proksimal kanalcığ başlanar. Kanalcığın divarı və kapsulun hər bir divarı birqatlı epitel hüceyrələrindən qurulmuşdur. Kapsulun boşluğu birbaşa proksimal kanalcığın məcrasına qoşulur. Proksimal kanalcıq boru şəklindədir və böyürək cisimciyinin ətrafında qıvrılmış vəziyyətdedir. Proksimal kanalcıq Henle ilgeyinə keçir. Henle ilgeyində qalxan və inən düz kanalcıqlar fərqlənir. İlgeyin qalxan hissəsi qıvrım distal kanalcığa keçir. Qıvrım distal kanalcığın davamını toplayıcı borucuq təşkil edir. Sidik yığıcı borucuqları isə piramidin ucundakı dəlikdən kasacıqlara açılır. Onlar da böyrək ləyənində qovuşur. Sidik axarları başlanğıcını böyrək ləyənindən götürür və sidik səsinə açılır. Burdan sidik kanalı vasitəsilə orqanizmdən xaric edilir. Gətirici arteriya damarı vasitəsilə böyrəklərə 1 dəqiqədə 1200 ml qan daxil olur. Gətirici arteriyalar böyrəklərə daxil olar­kən kiçik damarlara şaxələnir və hər şaxə qabığda yerləşən bir kapsulun içərisinə daxil olaraq burada 30-dan 50-yə qədər ilgeyi olan kapilyar yumaq əmələ gətirir. Buna Malpigi yumağı deyilir. Arteriya kapillarları yenidən birləşib kapsuldan çıxan və nisbətən kiçik diametrli çıxarıcı arteriya damarını əmələ gətirir. İlksidik kapilar yumağının divarından qan plasmasının kapsulun boşluğuna süzülməsi nəticəsində yaranır. Çünki bu prosesdə kapillarların və böyrək kapsullarının divarı süzgəç funksiyasını yerinə yetirir. İlksidinin yaranabilməsinin səbəbi Kapilyar yumağı əmələ gətirən arteriya damarı diametrinin kapsuldan çıxan arteriyanın diametrindən böyük olması ilə əlaqədardır. Bir sutkada böyrəklərdən keçən 1500-1700 litr qandan 150-170 litr ilk sidik yaranır. Son və ya ikinci sidiyin yaranması isə böyrək kanalcıqlarında gedir. İlk sidik kapsulun boşluğundan qıvrım böyrək kanalcıqlarına daxil olur. Böyrə kanalcıqlarının divarı bir qat epitel hüceyrələrindən qurulmuşdur. Epitel hüceyrələri fəaliyyət göstərir, kanalcığa daxil olmuş ilk sidiyin tərkibindən glükozanı, amin turşuları, suyun artığını və orqanizmə lazım olan başqa maddələri geriə sorur. Nəticədə son sidiyin tərkibi ilk sidiyin plasmaya yaxın olan tərkibindən əsaslı sürətdə fərqlənir. İlk sidikdən suyun təxminən 99%i yenidən qan plasmasına riabsorbsiya olunur, yəni qərirə sorulur. Sutkada 1.5 litrə yaxın son sidik yaranır. Bu son sidik orqanizmdən sidik ifraz edici sistem vasitəsilə xaric olunur. Böyrəklərdə sidik fasiləsiz olaraq yaranır, lakin onun sidik kəsinə gətirilməsi paylarla dövri olaraq baş verir. Sidiyin kisədən ifrazı mürəkkəb reflektor aktır. Böyrəklərin işinin sinirlə tənzimində onurğa beyni və baş beynin qabığ qatı iştirak edir. Bəzi zəhərli maddələrin, o cümlədən infeksion xəstəlik törədicilərinin əmələ gətirdiyi birləşmələrin təsirinə qarşı böyrək epitel hüceyrələri yüksək həssaslıq göstərir. Belə hallarda böyrək epitel hüceyrələrinin məhf olmaması ilə son sidiyin yaranması prosesi pozulur və orqanizmdən ilk sidik ifraz olunmağa başlanır. Nəticədə orqanizm arası kəsilmədən çoxlu su, glukoza və həyat üçün zəruri olan başqa maddələri itirir. Belə halda qanda həmin maddələrin çatışmazlığı yaranır. Bəzən qidalanmada adi diqqətsizlik də böyrəklərin işini tədricən pozur. Qorəyə həddindən artıq ədviyat qatmaq böyrəklərin işinə zərərli təsir göstərir. Spiritli içkilər böyrək epitelisinə daha kəskin zədəleyir.